Sumqayıt şəhərində fəaliyyət göstərən sağlamlıq imkanları məhdud uşaqlar üçün xüsusi məktəbdə son zəng tədbiri keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Ardınca torpaqlarımızın azadlığı uğrunda canından keçmiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Tədbirdə məktəbin direktoru Arzu Alızadə və Sumqayıt Bələdiyyəsinin sədri Adil Xudatatov çıxış ediblər. Direktor Arzu Alızadə çıxışında bildirib ki, bu məktəb təkcə tədris ocağı deyil, həm də şəfqət, qayğı və ümid ünvanıdır. Şagirdlərimizin hər biri bu divarların arasında həm bilik alır, həm də sevici və dəstək görür. Bizim əsas məqsədimiz onların cəmiyyətə tam inteqrasiyasını təmin etmək, onların bacarıqlarını üzə çıxarmaq və gələcəyə inamla baxmalarına şərait yaratmaqdır. Sumqayıt Bələdiyyəsinin sədri Adil Xudatatov isə çıxışında xüsusi qayğıya ehtiyacı olan uşaqların təhsil aldığı bu məktəbi ümidlərin beşiyi adlandırıb. Bu uşaqlar bizim cəmiyyətimizin ayrılmaz hissəsidir. Onlara göstərilən diqqət və qayğı əslində cəmiyyətin mənəvi dəyərlərinin göstəricisidir. Sumqayıt Bələdiyyəsi olaraq hər zaman bu məktəbin və burada təhsil alan şagirdlərin yanındayıq. Onların təhsili, inkişafı və sosial həyata inteqrasiyası üçün bütün imkanlarımızı səfərbər edirik. Tədbir şagirdlərin maraqlı çıxışları, ədəbi bədii kompozisiyaları və musiqi nömrələri ilə yadda qalıb. Hər bir çıxış alqışlarla qarşılanıb, valideynlər və müəllimlər duyğulu anlar yaşayıblar. Qeyd edək ki, Sumqayıt şəhərindəki sağlamlıq imkanları məhdud uşaqlar üçün bu xüsusi məktəb pedaqoji peşəkarlıq, sevgi və fədakarlıqla formalaşmış nümunəvi bir təhsil müəssisəsidir. Müəllim kollektivi burada yalnız dərs deməklə kifayətlənmir, eyni zamanda hər bir şagirdin daxili dünyasına nüfuz edərək onların sosial və psixoloji inkişafına da böyük töhfə verir. Sonda məktəbin müəllimlərinə pedaqoji fəaliyyətlərindəki uğurlarına görə fəxri fərmanlar təqdim olunub. Eyni zamanda Sumqayıt Bələdiyyəsi tərəfindən məzunlara hədiyyələr verilib. Bu ictimaiyyət tərəfindən rəğbətlə qarşılanıb. Sumqayıt Bələdiyyəsinin bu kimi təşəbbüsləri isə ölkəmizdə sosial rifahın və bərabər imkanların təmin olunmasına yönəlmiş uğurlu siyasətin bariz nümunəsidir. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmailov, bugün informasiya proqramı üçün.